Hayır, aziz tamaşaçılar, her vaxtınız xeyir, değerli auditoriyamız, hoş gelmişsiniz. Burak Hazar TV TV efirde marifləndirici yeri gelmişken programının cümə buraxılışıdır. Bugün bura təşrif buyuran qonaqlarımızla müzakirə edəcəyimiz mövzu barədə bir neçə saniyədən sonra bizim aparıcımız sizi məlumatlandıracaq. Mən isə əlilik tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, bizim Instagram və Facebook səhifələrimiz 24 saat aktivdir, 24 saat ixtiyarınızdadır. Ünvanlar hal-hazırda burada yazılıb görürsünüz onları, odur ki, yəni faydalana bilərsiniz. İndi isə gəlin bizim aparıcımızı dəvət edək studiyaya, sizin alqışlarınızla bizim gözəl aparıcımız Zümrüd Qasımova. Xan, təşəkkürüm. Çox sağ olun. Hər vaxtınız xeyir olsun mənim əzizlərim. Hoş gelmişsiniz, Burak hoş gelmişsiniz, ekran karşısında hoş gelmişsiniz. Sizi çok seviyorum, benim için çok değerlisiniz her biriniz. Ve istedim ki her gününüzü bizle geçiresiniz. Bugün haftanın cümle günü çok güzel bir gün. Əhval ruhiyeniz əla olsun. Əhval ruhiyenizin əla olması için ne eləmək lazım? Elbette ki bizə seyir eləmək lazımdır, bizə zəng eləmək lazımdır. Ve bugün elə bir mövzu sizin için fikirləşmişik ki, mövzu çok güzeldi. Sevgi hakkında danışacağız. Əminəm ki, sevgi haqqında danışmağa sözləriniz çoxdur ki, zənglərinizi gözləyirik və çox maraqlı qonaqlarımız var. Birazdan onları görəcəyik. Hal-hazırda isə anonslar. Sevgi və bağlılıq. Doğrudan mı sevginin ömrü nikah masasına qədərdir? Və sonra nə baş verir? Sevgi bağlılığa necə çevrilir? Sevginin ömrü nə qədərdir? Nəyə görə sevginin gözü kordur deyirlər? Yeri gəlmişkən bütün bunlar birazdan. Bəzən sevgi niyə bədbəxtliyin açarına çevrilir? Sevgi nifrətə necə dönür? Ürək sevgi ilə döyünən şairə, Kuraman Vəfa studiyamızda nəyə itiraf eləyəcək? Səhnəmizin məlaikəsi, xalq artisti, Məlikə Əsədovanı dəlicəsinə sevən kimdir? Bugün çok maraqlı olacak. Sevilen müğənni, Natəvan Həbibiyə kim qeyri-adi sevgi itiraf elədi? Yenicə ahtı olmuş müğənni Elvin Abdullayev neyi kabul edə bilmir? Sevgi, eğer varsa sevgi ne dərəcədə bilər ki, eğer sevirsiniz, doğrudan da sevirsiniz. Yox, eğer dildə deyirsiniz, o tabii ki bitməli, haçansa. Hayat yoldaşını ömür boyu sevəcəyini deyən müğənni bunları söylədi. Elə ailələr var ki, biz övladımız olandan sonra ancaq birimizə hörmət bəsləyib divan edir. Bəs görəsən, Elvin Abdullayevin ailəsində necədir? Amma bizdə belə deyil, tam əksinə. Bizdə hər ikimizin sevgisi elə övladımızda cəmləşir. Qəlbi sevgi ilə çırpınan hər kəsi ekran qarşısına dəvət edirik. Ekrana yaxın əyləşin ki, başlayaq. Bəli, bəli, anonsları izlədiniz. Doğrudan çox maraqlı açıqlamalar olacaq. Amma mən hal-hazırda sual vermək istəyərim, əlbəttə ki, xana. Ənənədir artıq, mən sənə sual verməli, sənə fikir mənim üçün çox önəmlidir. Bax, dəlicəsinə sevirlər gənclər, ailə qururlar, fikirləşirlər ki, həyatı boyu sevəcəyik. Amma bir məqam gəlir ki, hiss edir ki, xanımda ya da bəy sevgi azalıb, övlada keçib. Bax, var ətrafında elə insanlar. Səncə bunun səbəbi nədir? Var, yox, sevgi keçmir. Sadəcə o deformasiya olub, başqalaşır. Yəni, artıq... Necə ola bilər, başqalaşa bilər? Mən bu çalışmamız da həlim. Biz bildiyimiz, yəni biz qəbul etdiyimiz o sevgi, məhəbbət, o deformasiya olub. Başqa bir forma alıb, artıq insan doğmalaşır. Yəni, biz artıq ona... Sevgili kimi yox. Yəni, öyrəşmək. Öyrəşmək. Olmaz mı ki, bu öyrəşmək də olsun, amma sevgi hər bir zaman olsun ki, qadınlarımız xoşbəxt olsun, bəylərimiz də xoşbəxt olsunlar. Yaxşı olardı. Bəli, əlbəttə ki, tamaşaçılarımızdan soruşmaq istəyərdim. Xanımlar, baxın, ailə qurandan sonra maşallah, hamınız ailə qurunuz, övladlarınız var. Sevgi keçirmi, bitirmi? Yox, Zümrüd xanım, sevgi bitmir. 100 yaş da olsa bitmir. Doğrudan, nə qədər gözəl. Bəs sizcə, xanım? Sevgi bitmir, sevgi... Anaya da sevgi var, evlada da var, ailəyə də var sevgi. Sevgi heç vaxt da bitməz. Yox, mən sizin həyat yoldaşınız olan sevgidən danışıram. Həyat yoldaşım, sevgi qalıb da elə ürəyimdə sevirəm hələ onu. Buyurun xanım, sizcə sevgi qalır mı? Bəli, qalır. Qalır. Ölüncə qalır. Ay, nə qədər gözəl, nə qədər gözəl. Doğrudan tamaşaçılarınızın fikirlərini gördün xan. Sevindirdi mən əslində doğrudan da. Tək hər zaman elə olsun, həyatınız sevgi ilə dolu olsun.
Və əlbəttə ki, mən də öz sponsorlarımı çox sevirəm. İstəyərdim ki, onlar haqqında da məlumat verim sizə. Şəkər xəstələrindən şad xəbərimiz var. Nəhayət ki, Yaponiya istehsalı ömürlük zəmanəti malik olan True Result aparatı artıq Azərbaycandadır. Aparat Amerikanın şəkər aparatı qiymətləndirmə mərkəzi tərəfindən ən doğru ölçən cihaz mükafatı ilə təltif olunmuşdur. Aparat ən son 500 ölçünü yadda saxlama, nəticəni isə 4 saniyə ərzində göstərmə qabiliyyətinə malikdir. Bundan əlavə ən az qan nümunəsi ilə ölçən yeganə cihazdır. Cihazda yerləşdirən xüsusi alarm sistemi xəstəyə ölçmə vaxtını xəbərdarlıq edir. Ölçmədən 2 dəqiqə sonra aparat avtomatik olaraq sönür. Böyük ekran, asan istifadə qaydaları şəkərinizi tam olaraq nəzarətdə saxlamağa sizə kömək edəcək. Əlaqə nömrəsi 055-851-0010 nömrəsi. Bu nömrələrə zəng edib bütün məlumatları ala bilərsiniz bu aparatla bağlı. Və bir şey də qeyd eləmək istəyirəm ki, bayram qabağıdır, bayramdır artıq və kampaniyalar var. Buyurun, zəng edin bu nömrəyə bir daha xatırlatmaq istəyirəm ki, 055-851-0010 nömrəsi. Buyurun, zəng edin, bütün suallarınızı orada cavablandıracaqlar. Digər sponsorumuz Health Baku Medical Center. Klinika ən yeni avadanlıqlarla təchiz olunmuş Azərbaycanın aparıcı mütəxəssislərinin çalışdığı tibb müəssisəsidir. Bundan başqa dünya ölkələrinin aparıcı mütəxəssisləri, o cümlədən İsrailin dünyaca tanınmış Horiv Klinikasının professorları, baş həkim Roman Barakın başçılığı ilə mütəmadi olaraq xəstələr müalicə müayinəsi Health Baku Medical Center-da həyata keçirilir. Burada ən yeni tibbi üsullar tətbiq edilir. Klinikada müalicə və bərpa prosesləri yeganə bir prosesdə cəmləşdirilir. Health Baku Medical Center sağlam olun əzizlərim və hər zaman, hər gün qeyd eləmək istəyirəm. Çox xahiş edirəm, əgər problemləriniz varsa, tək ki, heç bir zaman olmasın, amma 6 aydan bir yoxlanmaq çox yaxşı olardı. Ona görə Health Baku Medical Center müraciət eləyə bilərsiniz və əlbəttə ki, belə şarımlı, dəbli görsəndiyimə görə Lady Şar mağazasını təşəkkür bildirmək istəyirəm. Çox sağ olun. Və qonaqlarımı dəvət eləmək istəyərdim studiyaya ki, mövzunu açıq elan eləyək və müzakirəmizi başlayaq. İlk qonağım, Akademik Milli Dram Teatrının aktrisası, Respublikanın xalq artisti Mələkə Əsədova. Xoş gəlmişsiniz Mələkə xanım. Buyurun, burada elə. Mənim öz yerim. Bəli, Mələkə xanım, bu sizin fəxri kürsünüzdür. Bəli, digər qonağımız, sevilən şairə, gözəl xanım Xuraman Vəfa. Xoş gəlmişsiniz Xuraman xanım. Buyurun, buyurun, əyləşin burada. Və digər qonağımız, NLP üzrə mütəxəssis, psixoloq Babək Bayramov. Xoş gəlmişsiniz Fəridə. Bax, burada əyləşin. Və sevilən müğənnimiz Natavan Həbibi. Ay, necə gözəlsiniz, xoş gəlmişsiniz əzizim. Maşallah, buyurun əzizim, əyləşin. Bəli, bir daha anonslara nəzər yetirək, ondan sonra isə davam edək. Sevgi və bağlılıq. Doğrudanmı sevginin ömrü nikah masasına qədərdir? Və sonra nə baş verir? Sevgi bağlılığa necə çevrilir? Sevginin ömrü nə qədərdir? Nəyə görə sevginin gözü kordur deyirlər? Yeri gəlmişkən, bütün bunlar birazdan. Bəzən sevgi niyə bədbəxtliyin açarına çevrilir? Sevgi nifrətə necə dönür? Ürək sevgi ilə döyünən şairə, Xuraman Vəfa studiyamızda nəyi itiraf eləyəcək? Səhnəmizin məlaikəsi, xalq artisti Mələkə Əsədovanı dəlicəsinə sevən kimdir? Bugün çox maraqlı olacaq. Sevilən müğənni Natəvan Həbibiyə kim qeyri-adi sevgi etiraf elədi? Yenicə atı olmuş müğənni Elvin Abdullayev nəyi qəbul edə bilmir? Sevgi, əgər varsa sevgi, nə dərəcədə bitə bilər ki? Əgər sevirsənsə, doğrudan da sevirsənsə, yox, əgər dildə deyirsənsə, o təbii ki, bitməlidir, haçansa. Həyat yoldaşını ömür boyu sevəcəyini deyən müğənni bunları söylədi. Elə ailələr var ki, biz övladımız olandan sonra ancaq birimizə hörmət bəsləyirik, filan edirik. Bəs görəsən, Elvin Abdullayevin ailəsində necədir? Amma bizdə belə deyil, tam əksinə. Bizdə hər ikimizin sevgisi elə övladımızda cəmləşir. Qəlbi sevgi ilə çırpınan hər kəsi ekran qarşısına dəvət edirik. Ekrana yaxın əyləşin ki, başlayaq.
aş özüm məhəbbətlə qalışır. Qarınız yeniden sizinle beraberi ve mövzumuz sevgi. Sevgi bitir mi? Elbette ki hamı deyicek, yok sevgi bitir mi? Sevgi devam edilir her bir kestin. Bak danışacağız ama biz ne kadar əlaqə saxlanmaq istəyirsinizsə 012-538-0993-538-0994 nömrələrinə zəng eləyə bilərsiniz. Instagram Zümrüd Qasımov fikirlərinizi bildirə bilərsiniz. Facebook hesabımız da var. Ve bir şey de qeyd eləmək istəyirəm ki, verilişdən öncə mən qeyd elədim. Mövzumuzu artıq fikirlər var idi ve məşhur insanlar da yazıb ki, biz dəvət eləyəsiniz. O qədər sözlərimiz var idi ki, ürəyimizdə. Ama qonaqlarım buradadır. Hoş gəlmişsiniz hər biriniz. Hoş gördük. Və doğrudan da bizi yaşadan hisslərdən, ən böyük hisslərdən biri sevgi hissidir. İnsanlara olan sevgi, heyvanlara, Allaha olan, hər bir şey olan sevgi. Və məsələn deyirlər ki, Xuraman xanım, məsələn deyirlər ki, dəlicəsinə sevirsən, amma ailə qurandan sonra nikah masasına qədər. Yəni belə bir fikirlər də var. Buna razısınızmı? Yox, onunla razı deyiləm. Nəyə görə razı deyiləm? Ona görə ki, sevgi əgər varsa, o ailə nikah masasına qədər çəkə bilməz. Düzdür, müəyyən bir zamandan sonra artıq vərdişlər başlayır, insanlar bir-birinə vərdiş olmağa başlayır, iki tərəf bir-birinə. Amma sevgi elə bir güclü hissdir ki, bir duyğudur ki, onu adiləşdirib, bu qədər adiləşdirib demək olmaz ki, artıq ailə qurandan sonra ölür. Elə qoca qadın var, kişi var ki, ömür boyu bir yastıqda baş qoyublar, elə onların sevgisi həmişə təzə qalır, elə bir təzə nişanlı kimi olub. Xoşbəxt insanlardan. Xoşbəxt, bəli, xoşbəxt. Çox az olur belə sevgilər, amma mən elə gəlir ki, var. Görürsünüz, dedik ki, Xuraman xanım az olur. Çox az, olur, bəli, amma çox gözəl olur. Elə sevgilər həqiqi xoşbəxt olan insanların sevgisidir. O ki, onlar həqiqi xoşbəxtlər. Onlara bilirsiniz necə deyirlər, həsəd aparmaq olar məsəl üçün. Məsələn, bir dəfə görürsən ki, bilvarda gəzirsən və bir yerə gedirsən, görürsən qoca bir kişinin qoca arvad əllərindən bir-birindən tutublar. Mənim ən böyük həsəd apardığım şeydir o. Dallarıcan baxıram, deyirəm Allah sizi ayırmasın. Aynen. Çünki o yaşda insanların bir-birinə o qədər sevgiylə bağlanıb onun əlindən tutub haradasa gəzdirməyi mənə elə gəlir ki, bundan böyük xoşbəxtlik, bundan böyük sevgi ola bilməz. Allah hər kəsə nəsib eləsin, Xuraman xan, doğrudan da qocalanda görəsin ki, sevdiyin insan sənin yanındadır, əlindən tutur. Axıra qədər belə, tamaşaçılarımız da yəqin ki, belədir, elə deyilmi? Bəli, Mələkə xanım, baxın, siz necə fikirləşirsiniz? Məsələn, nişanlı olanda deyirlər ki, mən səni dəlicəsinə sevirəm, hər zaman sevəcəm. Hər zaman qayğını çəkəcəm. O ümumi danışım, mən bilirsiniz ki, səhnədə hətta olmayan dərəcədə sevgi obrazları oynamışam. Oynamaq demək deyil, bu hamısı kitabda yaşantılardır, kitaba köçüb bunlar hamısı. Ona görə mənim oynadığım Viktor Hugo'da Maria Tudor, o boyda qanlı kraliça deyirdilər, o vaxt qoyulmuşdu bu adlan, İngiltərənin kraliçası. O boyda böyük bir insan necə sevirdi, sevdi. Sevginin nə yaşı olur, nə vəzifəsi olur, nə zamanı olur, nə ili olur, heç biri olmur. Sevgi gələndə soruşmur, bugün ayın neçəsidir, heç yaşından da fərqi olur, ola bilər cavan, ola bilər ki, 60 yaşında bir sevərsən güclü. Özə deyirlər, bitmir, yanlışdır, bitir, sevgi bitir. Bitir, yenisi doğa bilər yenidən. Məyər o, bəs ailədə, yəni ömür 20 il, 30 il eyni sevgi. O 20 il, 30 il o sevgi bir-birinə öyrəşməyə keçir, hörmətə keçir, vərdişə keçir, bir yerdə qalanda çox böyük hörmət əmələ gəlir. Amma bəzən, indi misal üçün mən bu dəqiqə əsər məşq edirəm, İlyas müəllim çox gözəl bir mənim günahım əsərində. İlyas müəllim onu 67-ci ildə yazıb, amma çox aktualdır. Bugünlər də sevgi mövzusudur, sabah da bu aktual olacaq sevgidən də.